الرجيم بسم الله الرحمن الرحيم الصلاة والسلام على سيدنا محمد وآله الطيبين الطاهرين ولعنة الدائم على أعدائهم أعداء الله من الآن إلى قيام يوم الدين أما بعد وقال الحكيم في كتاب الكريم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أوصيكم بنفسي بتقوى الله İnna Allaha ma'as-sadiqin. Allah mübarək cüməni hər birimizə mübarək qərar versin və bu mübarək cümə Məhərrəm ayının axırıncı cüməsidir. Qarşıda səfər ayı daxil olur və bugünkü gündə hüzünlü bir gündür. Bugün və sabah İmam Zeynalabdin əleyhisselamın şəhadətə çatdığı gündür. Allah bizi Əhl-i Beyt məktəbindən ayrı salmasın inşallah. Bu dualarımızın müstəcabı yetməyinə səlavat zikr edirik. Quran-ı Kərimdə ümid və şükür mövzusunda Peyğəmbər sallallahu aleyhi və səlləmə neçə ayətlər var və bu mövzunu ki, indi məsciddə biz danışırıq, bəzi möminlər deyər ki, biz Allaha da şükür edirik, razı-niyaz edirik, ümidimiz də Allahdır. Amma hər bir söz, hər bir deyiliş, hər bir moizə insan üçün böyük bir məktəb, böyük bir dərsdir. Bəzən biz özümüz də moizə deyən insanın daha çox ehtiyacı var eşitməyə. Peyğəmbərimizin əziz əmisi oğlu, canişini Əli əleyhisselam Peyğəmbərin yanında olarkən Peyğəmbər Xuda buyurur ona, ya Əli, mənə moizə elə yenə. Mənə Allah və Peyğəmbərə nazil olan müdrik sözlərdən deyinəm. Əli əleyhisselam buyurur ki, ya Resulallah, nədən danışım ki, onların hamısını Allah sənə nazil edib və hər birindən də xəbərdarsan, onun şənindən, onun tərifindən də xəbərdarsan. Peyğəmbər buyurur, ya Əli, istəyirəm ki, insan dili ilə və sənin səsinlə istəyirəm bu sözləri eşidən və biləm və neyi səhv edirəmsə onlarda düzəliş eləyəm. Onun üçün biz Allaha həmd sənə eləsək də, şükr eləsək də, razı-niyaz eləsək də, hər bir insan üçün şükrün yollarında böyük bir qaydalar var ki, bəzən o qaydalara o qədər riayət eləyə bilmirik. Bəzən insan ümidsizliyə gəlir yetişir. Olur insanlar olur ki, uzun illər namaz qılır, Allahla razı-niyaz eləyir. Görürsən, zaman gəlir ki, sıxıntıya düşəndə ümidsizlik halına gəlir yetişir. Ki, qalır naçar və ümidini bağladığı Allaha da başlayır narazılıq halda yanaşmağa. Ona görə Quran bu mövzuda bizə gözəl ayətlər xatırladır ki, insan heç zaman ümidini gerək Allahdan üzməsin. Quran-ı Kərimdə neçə dənə ayə var ki, o ayələrin içərisində Zümər surəsində Allah Müteal buyurur, Bismillahirrahmanirrahim. Qul ya ibadiyəl-ləzi əsrəfu alə anfusihim la tənziru min rəhmətillah innəllahi yəğfirud-zunub cəmiən innəhu vəl-ğaniyyur-rəhim. Allah Müteal buyurur ki, de ey Rəbbim, insanlar həddini aşmasınlar, bəndələrin mənə qarşı üsyan eləməsinlər, günah etməsinlər və məndən ümidlərini üzməsinlər. Bu ayənin nazil olması Peyğəmbər sallallahu aleyhi və səlləmə o zaman idi ki, bir dəstə insan var idi ki, Allahla razı-niyaz edirdi, namaz qılırdı, amma bəzən danışıqlarında Allaha ümidini üzmüş kimi danışırdılar. Misalən, Peyğəmbər sallallahu aleyhi və səlləmə Bədir müharibəsində bir neçə müsəlman Peyğəmbərə baxıb belə bir söz dedilər. Ya Peyğəmbər, bizimlə üzböz qarşıda dayanan ordu böyük bir ordudur. Biz bu orduya necə qələbə çalacağıq? Biz bu ordu ilə necə mübarizə aparacağıq? Peyğəmbər təbəssüm elədi. Gördü ki, Peyğəmbərlə çiyin-çiyinə namaz qılan insan artıq hələ döyüş başlamamazdan qabaq ümidsizliyə düşüb. Yəni artıq bu insanların ümidləri üzülüb ki, bu müharibədə bunlar qalibiyyəti yetişə bilməyəcəklər. Allahın Rəsulü buyurdu ki, ey müsəlmanlar, tək-tək fərdi deyə bilməz axı Peyğəmbər. Ay filan kəs deyə bilməz. Çünki Allahın Rəsulü
özü hər dəfə hədislərində də bizi tövsiyə eləyir ki, ümumi söz deyəndə, cəmiyyət içərisində bir sözü deyəndə sənə, sən danışanda cəm danış, o fərdi şəkildə deməyin onu. Peyğəmbər üzün tutdu, dedi ki, heç narahat olmuyor. Bu Bədir müharibəsində qələbə sahibi biz özümüzük. Allah bizə qalibiyyətdən danışır və ayətdə də buyurur ki, Bəqərə surəsində vuruşun, sizinlə vuruşanlarla mütləq siz qalibiyyətə yetişəcəksiniz. Deyir, baxdılar Peyğəmbərə belə, dedilər ki, Peyğəmbərin dediyi söz həqiqətdir, amma bu boyda ordunun qarşısında biz nə edə bilərik? Burada Allah Peyğəmbərə bir dənə də imtihan eləyir. İnsanları burada bir də əleydən keçidir ki, yəni həqiqi möminlər kimdir burada? Həqiqi Allaha inananlar kimdir? Həqiqi ümidlə, Allaha şükürlə, razı niyazla gələnlər kimdir? Və o insanlar ki, ümidlərin üzüblər, qorxu içindədir, onlar kimlərdir? Onun üçün Allah Qur'anın Bəqərə surəsində buyurur: وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِنَ الْأَمْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ الَّذِينَ إِذَا أَصَابَتْهُمْ مُصِيبَةٌ قَالُوا إِنَّا لِلَّهِ وَإِنَّا إِلَيْهِ راجعون. Deyib, bəzi insanlara biraz biz qorxu verdik, biraz onlara mal dövlət imtihanı elədik, biraz onlara sıxıntı verdik, amma buna baxmayaraq onlara müsibət verdik. Onlar müsibət zamanı bu sözü dedilər: biz Allah tərəfindən gəlmişik və onun tərəfinə də qayıdacağıq. Əsl möminlər belə olmalıdırlar. Çünki ölüm hər vaxt var insan üçün. Hər zaman ölümü insan daracaq. Amma o qorxub, o Allahın huzurunda şərəflə ölməkdənsə, insan ümidsizlik olub, o dünyada yaşayıb hansısa bir çətinlik içində, əziyyət, istirab içində ölmək, onun üçün cəhalətdir, onun üçün böyük bir rüsvayçılıqdır. Onun üçün Peyğəmbər onlara böyük bir dəstək verdi. Peyğəmbər onlara böyük bir insanlara yol göstərdi ki, bu yolda heç vaxt geri çəkilmək yoxdur. Və qalibiyyəti yetişəndə, o əsr möminlər ki var idi, onlar danışmadılar. Onlar ki, ümidsiz idilər, onlar dedi, biz qalib olduq ki. Danışanlar da onlar oldu. Biz yetişdik qalibiyyətə, amma əsl ümidini Allaha bağlayanlar bilirdilər ki, qalibiyyət onlarladır. Onlar qələbə çalacaqlar. Ona görə o şəxslər ki, ümidlərini Allaha bağlayıblar, onları ümidsiz mərhələsinə yetişdirən kimdir? Onların nəfslərinə yetişməyi, nəfslərinə uymaqları. Dünyada ki, insan nəfsinə uydu, nəfsinə qalib gələ bilmədi, onlar hər şeydə dünyada ümidsiz olacaqlar, eyni zamanda Allahdan da. Bəzən elə sözlər var ki, deyəcəklər onlara, onlar deyəcək, yox, nəuzubillah, inanmıram, Allaha bağlanmamışsın, hər şeyi Allahın ixtiyarına buraxmaq olmaz axı. Buna özüm eləyə bilərəm. Bax, belə sözü deməklə Allahdan ümidini üzmüş kimi hesab edəcəksən onu. Həzrəti İmam Səccadın bu günlər şəhadəti günüdür. İmam Səccad əleyhissalam Həzrəti İmam Hüseynin Kərbəla müsibətindən sonra nə qədər yaşadısa, hər anı Allaha razı niyazla, şükürlə oldu. Allah heç kimə göstərməsin. Gözünün qabağında atası, qardaşı, əmiləri, qardaşları, bacıları, bacısı, uşaqları, bibisi, hamısı müsibətlə öldülər. Hamısı müsibətlə şəhadətə yetişdilər. Və bu müsibətləri İmam Zeynalabdin əleyhissalam yetişmişdi. Yəni, bunları yaşamış bir insan idi. Mən olub iştirak eləmişəm, bunu özüm iştirak eləmişəm. Bir var kimsə danışa mənə, bir də var bunu özüm iştirak eləmişəm. Bir nəfərin yaxın adamı dünyasını dəyişdi. Getdik, məclisində iştirak elədik. 3 gündən sonra üçünü verdi, sabahsı bir dənə də əzizi rəhmətə getdi. Bilirsiniz nə dedi? İkinci adam rəhmətə gəlməsi. Deyir, nə olub, Allah hələ mənim imtihana çəkir, nəuzubillah. Mənim düşünün, mənim bu əzizlərimin düşün mənim əlimdə. Mən onun namaz qılıram, ona qarşı öz ümidim var, şükürüm var. Nə üçün mənim belə eləyir? Artıq bu adam ümidsizliyi yetişib, belə danışır. Əsl, amma imtihanı qəbul edən, imtihanla barışan adam bu sözləri deməz. Artıq bu özü ilə bacara bilmir, artıq nəfsinə uyan insandır və elə zənn edir ki, Allahla rabitəsi düzgündür bunun. İmam Zeynalabdin əleyhissalamı deyib, bir dəfə
Kərbəla hadisəsindən sonra nə gülən görən oldu, nə də narazı halda görən oldu. Hər zaman deyə Allah'a şükür eləyirdi, həmd-i səna eləyirdi və Səccad ləqəbini ona görə verdilər ki, çoxlu səcdə eləyirdi. Çoxlu səcdələrə qapınırdı, Allahla razı niyaz eləyirdi və onunla özünə səbir, təmkin tapmışdı. Və hər dəfə deyir, hansısa bir yerdə olduqda, məsəl üçün bir uşaq deyir, ağlayırdı, su istəyirdi, qaça-qaça gedirdi, ona su verirdi. Və yaxud heyvan kesiləndə deyir, gələrdi, dayanardı, deyərdi, bu heyvana su verdiniz, başını kesməmişdən qabaq. Deyərdilər, ya imam, ne üçün belə deyirsən? Deyir, yox, mən istəyirəm, biləm ki, su verdiniz ya yox, deyirdilər, su verdili. Yəni, su verdik, sonra kesdik. Deyirdi, mənim ama atamın başını kesəndə ona su vermədilər. O susuz öldü. Hər dəfə o müsibəti yaşayırdı və yaşadırdı insanlara ki, mənim ailəm insanlar tərəfindən belə zülmə məruz qaldı. Amma Allah onu ucaltdı. Yəni, mənim böyüklərim insanlar tərəfindən zülm. Yəni, Allaha yox, insanları həmişə qınaq mərkəzinə çəkirdi ki, yəni sizlər əgər ona dəstək versəydiniz, Kərbəla müsibəti olmazdı. Sizlər onu düzgün baxışlarına baxsaydınız, düzgün sevginizi dəyərləndirsəydiniz, o bu mərhələyə çatmazdı. Ona görə Allah Quranda bizə bu ayələrdə ki, bizə nişan verir ki, insan Allahına ümidlə və razı niyazla bağlansa, o həqiqi möminlərdəndir. Həqiqi Allaha ibadət eləmişlərdəndir. Quran-ı Kərimin Bəqərə surəsində buyurur, Fəzkuruni əskurukum, zikir, duana məni yada salın, vəşkuruni və la təkfurun. Mənə şükür eləyin və mən də sizin şükürünüzün müqabilində sizə neymətlərimi artırım. Allah deyir ki, mənə razı niyaz elə, mən sizə neymətlərim. Neymət deyəndə elə adamlar var ki, dünyada elə var dövləti fikirləşirlər, imkanlı olmağı fikirləşirlər, nümunə getirirlər ki, nə üçün mənə neymətlərini artırım? Nə bilirsən, səndə nə boyda neymət var? Nə boyda bərəkət var, onu sən hiss eləyə bilmirsən. Bu yaxında həkimlərdən, təbiblərdən biri deyir, yaxın dostunu getirib əməliyyata, cərrahiyə indi daxil olur. Bu da deyir, narazılıq edir ki, imkanım olsaydı ona belə kömək edərdim, imkanım olsaydı buna belə kömək edərdim. Həkim deyir, mən hələ Allaha səbirlə, təmkinlə dua edirəm ki, bu əməliyyatı yaxşı qutarım. Və deyir, hər zaman da deyir, əməliyyata girdiyim zaman istəmirəm çox əsəblərimi gərginləşdirim. Çünki önəmli insanın həyatı mənim əlimdədir. Bu deyir, öz mənim psixologiyamdadır. İstəmirəm ki, özümü əsəbləşdirim. Görürəm, bu belə danışır, mən əsəbləşirəm. Əsəbləşməyimin də səbəbi odur ki, yəni imkanım olsaydı bunu eləyərdim. İndi yoxdur imkanın, eləmirsən, bunu mənə niyə deyirsən? Və şikayəti isə elə bir ki, Allahdan danışır mənə. Bu Allahdan mənə şikayət edir. Yəni, mənəsə o yaratsaydı bu imkanları. Mən onu söyləyərdim, deyir, elə ki, deyir, artıq mən bu xəstəni bundan ayrıldım. Buna iynə vurulandan sonra üzümü çördüm. Dedim ki, açı, bir dənə söz deyim sənə, dedi, deyinə. Dedim, ən böyük imkanlar səndədir. Dedi, həkim, hardan bilsən məndə böyük imkanlar? Dedim, bu qara gün, bu qədər pul verib əməliyyata girir. Amma sən o əzan sağlamdır. Ən böyük neymət səndədir. Ən böyük var dövlət səndədir. Sən nədən narazılıq edirsən? Və yaxudan nə qədər şikayət edirsəniz? Ən böyük neymət səndədir, amma bu qara gün həqiqətən imkanı yoxdur bu günləri. Ki, bu əzasını itirəcək. Nə olsa mən bunu əməliyyat edirəm. Amma bu əza itirilir, o cür olmayacaq bu. Yəni, mən bunu əməliyyat edəcəm, o cür olmayacaq, amma səndə sağlamdır. Səndə olduğu kimidir. Heç vaxt narazılıq eləməklə. Yəni, Allah bizə verdiyi neymətlər var, o neymətlərin biz bəzən qədrini bilmirik. Və o neymətlərin müqabilində də cəmiyyətdə insanlarımız var ki, naşükürlük edir, şükür eləmir. Razı niyaz eləmir ki, ilahi, mənə bir gün sağlamlıq vermirsən. Dünyada gedişatlara baxın, bütün xəstəliklər, uşağından tutmuş böyüyünəcən xəstəliklər cərəyan alıb, baş alıb gedir. Allah göstərməsin, dünyaya uşaq gəlir, şəkər xəstəsi gəlir. Dünyaya uşaq gəlir, xərçəng xəstəsi gəlir. Yəni, bunlar hamısı böyük bəlalardır. Dünyada gedişatları eşitsiniz, oxusuz, mətbuatda görərsiniz ki, nə qədər bu axır illərdə ürəyində su uşaq dünyaya gəlib, oyunu dünyasını dəyişib. Az vaxta qalıb dünyasını dəyişib. Uşaq dünyaya belə gəlib. Onun üçün dualarımızda həmişə deyirik ki, ilahi bizi dünyaya gələndə, yəni uşaqlarımızı dünyaya gətirəndə salim dünyaya gətirdinə. Onları sağlam dünyaya gətirdinə. Və onların ömrünü bərəkətli elədinə. Bu, özü bir dənə böyük neymətdir ki, insan bunların şükrün eləsə, Allaha razı niyaz eləsə, Allah da insanlar üçün gələcək həyatlarını gözəl edəcək.
İnsanlar ki ümidlərini üzdükdən, insanlar ki Allaha qarşı olan razı niyazlarını üzdükdən sonra Allah əqlə gəlməyən bəlalar getirir. Bax, diqqət elədiniz də bu illəri Mah-ı Mühərrəm ayının artıq 25-ci gününü yaşayırıq və bir neçə gündən sonra Məhərrəm ayında yola salırıq. Və Məhərrəm səfər ayı tamamlanacaq, amma insanlar var idi, nə deyirdilər? Mah-ı Mühərrəm ayı gəlir, toy eləmək olmaz, mövzular açmışdılar. Niyə görə biz toy eləməyəyik? Biz İmam Hüseynə, niyə görə ərəblər orada dava eləyib, biz onlara 60 gün əza saxlayıq? Ərəb davanı sənə mənə görə eləyib də. Bizə görə eləyib də davanı. Ərəb dünya üçün dava eləyib də. Yəni insanların düzgün Allaha baxışları üçün, düzgün hidayət olmaq üçün dava eləyib. Düzgün insanlar Allaha tərəf gəlişləri üçün dava eləyib. Bugün dünya bunu şərh edir insanlara. Bütün dünya liderləri, yəni dinindən, irqindən asılı olmayaraq, alimlər böyük tədbirlərdə, istəyir xaçpərəst, istəyir yəhudisilik, hamısı bunu deyir ki, kaş bizim Həzrəti İmam Hüseyin kimi bir dənə böyük sərkərdəmiz, böyük bir Peyğəmbər əhl-i beytindən nümayəndəmiz olaydı, bizim dini yaşadaydı. Amma halbuki o bütün dinləri yaşadı. Yəni o olmasaydı, dinlər hamısı aradan gedərdi. Onun varlığı dinləri yaşadmaq deməkdir. Yəni bütün dinlər Quran-ı Kərimdə öz yerini tapır. İncildə, Tövratda, Zaburda təsdiq olunmuş kitablardır. Və Allah tərəfindən gəlib, Allah da deyir, onların peyğəmbərlərinə də, müqəddəs kitablarına da hörmətlə yanaşın. Amma zalim Yezid lənətullah nə deyirdi? O deyirdi ki, bunlar hamısı boş bir şeydir. Ümumiyyətlə din anlayışı boş şeydir. Nə xaçpərəst, nə yəhudisilik, hamısı boş bir mənadır. Yəni insanların dinləri yaddan çıxartmaq idi. Din isə bir qanundur, yoldur. O yolu istəyir insanlardan uzaqlaşdırsın. Və insanlardan da bu yolu uzaqlaşdırandan sonra insanların hədəfi harada qutaracaq? Hədəf cəhalətdə, hədəf günahda, hədəf böyük bir bəlada. Allah da ki, vəsilə elədiyi adamı insanlar üçün hidayət göndərir. Ona görə Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləm Quran-ı Kərimdə ayətlər ki, nazil olan ayələri Peyğəmbərimiz özündən sonra ümmətinə çatdırmaqda məqsədi, məramı budur ki, bu sözü deyir ki, insanlar Allahdan heç vaxt uzaqlaşmasınlar. Hər zaman razı niyazda. Bəzən görürsən, elə sözlər var, insan dilinə getirir, deyir onu. Onu kiçik bir dənə səhv bilir. Elə bir ki, bu, onlar da bu sözü demir. Və yaxud zarafatyana bir dənə söz deyir, elə bilir ki, bu olar demir. Amma bunun içində nə qədər böyük bir məsuliyyət dayanır, nə qədər böyük bir çətinlik dayanır. Tarixdə var, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına deyib bir ibadət əhli gəldi, dedi, ya Peyğəmbər, mən namaz qılıram, Allahın əmrini yerinə getirirəm, oruç tuturam, amma xumus verə bilmirəm. Dedi, niyə görə? Dedi, elə ki, mən pul xərcləmək məsələsinə gələndə çətinlik çəkirəm. Dedi, nədir də, məsələn, nədir, niyə görə çətinlik çəkir? Dedi, ona görə ki, o pulu ki, əziyyətlə qazanmışam, onu indi birdən-birə havayı kiməsə verim, mən onu qarşılaya bilmirəm də, qəbul eləyə bilmirəm. Deyir, necə havayı? Deyir, hələ bir ki, o xumus deyirsən ki, 5-dən birini ki, verməliyəm, hələ bir cibimdən çıxartdım, verdim buna. Onun müqabilində mən heç nə almıram axı. Məsəl üçün, gedirəm, pul çıxadıram, alıram, köynəyi alıram, yeməyi alıram, nəsə pulun əvəzində nəsə alıram, amma bu pulu verirəm xumus. Onun əvəzində heç nə yoxdur. Və mən üçün bu maraqlıdır və mən bunu da istəmirəm eləyim. Gör Peyğəmbərə nə deyir? Gör Peyğəmbərə nə deyir? Deyir ki, pulu verirəm, əvəzində heç nə almıram. Peyğəmbər Xuda baxdı, təbəssüm elədi. Dedi ki, ən böyük iş odur ki, o pulu verirsən, onun müqabilində həyatı alırsan. O pulu verirsən, ömrünü geri alırsan. O pulu verirsən, ömrünü uzadırsan. O pulu verirsən, ahirəti alırsan. Amma bu pul ki verirsən, giyinirsən, yiyirsən, içirsən, bunlar səndən gedir. Dedi, necə? Dedi, sən ahirətini istəyirsənsə, gələcək həyatını istəyirsənsə, Allah deyir, namazını şükürürsən. Namazda nəsə verirlər sənə, deyir, yox. Oruç tutursan, nəsə verirlər sənə, deyir, yox. Nə tutursan oruç? Tutma da oruç. Zamanı yiyirçi sən də yiyinə. Yəni, sən orucu tutursan, Allaha görə eləyirsən bunu və bilirsən ki, Allahın bir gün hökmləri ortaya getiriləcək, deyəcək ki, mən oruc əmr eləmişdim. Necə icra elədim?
Elədin, eləmədin, elədin, savabı var. Və eynən zamanda xumus da belədir. Bir var malından, bir var canlı edirsən, amma malva qıymırsan. Başın saldı aşağı, dedi, ya Peyğəmbər, buna görə mənim üçün günah yazıldı, mən sənin yanındayım. Dedi, kaş deməyəydi. Amma Allah əffədəndir. Allah görür ki, mən sənə bir məruf elədim, yəni sənə yola getirdim. Amma bundan sonra bu məsələdə özünü daha da geri atsan, çox çətin olacaq sənin üçün. Gəldi Peyğəmbərin yanından, xumus vaxtı gəldi, yetişdi, xumusu çıxartmaq istəyir. İndi yenə də fikirləşir ki, yox, mən böyle pulunu iş verəməyəm. Verəcəyəm, onun müqabilində nə alacağım? Yatdı, gecə aləm röyada gördüm, onu sıxırlar, boğurlar bunu. Bəzən yuxular insan üçün bir dənə böyük həyatı dəstərdir. Bəzən insanın yuxuları insana gerçəkləri göstərir. Gördü deyən bunu boğurlar yuxuda. Dedi ki, həmən o boğan adama sənə yalvarıram, sənə qurban, səni and verirəm Allaha, məni qurtar. Mən neyim var sənə fəda eləyərəm? Neyim var sənə fəda? Öldürmə məni. Dedi, neyim var deyəndə ki, sənin elə olacağın Allah tərəfindən olan qanunda xumusu vermirsən, sən nə verəcəksən mənə? Mən səni öldürürəm, boğub öldürəcəyəm sən. Dedi, sənə fəda olsun canım. Xumus nədir? Hər şey verirəm sənə. Səhər yuxudan ayıldı, götürdü xumusunu apardı, verdi. Apardı, verdi, gəldi, namaz qıldı, dedi, ay Allah, mənə bağışla, mən Peyğəmbəri də eşitdim. Amma yenə də mən öz nəfsimi uyanlardan oldum. Məni əff elə ginəm, bağışla ginəm. Zaman gəldi ki, ömrünün sonunda belə çətinliklə xumusları əta elədi, verdi. Bir gün can vermə mərhələsi yetişdi. Peyğəmbərə xəbər göndərdi ki, gəlsin Peyğəmbər mənim başımın üstünə. Peyğəmbər Xuda gəldi başının üstünə. Allahla razı niyaz edir, deyir, ya Peyğəmbər, mənim üçün bir neçə dəqiqə ömrün uzanmağı üçün Allahdan istəginəm. Mən bir neçə kəlmə söz ki var, istəyirəm ailəmə deyim, sənə deyim. Allahın Rəsulu dua elədi. Cənab-ı Cəbrail nazil oldu, dedi, ya Peyğəmbər, bu bəndə ki var, bilirsən də bu bəndə necə Allahın əmrlərini yerinə getirir. Ya ümidli olub, ya ümidsiz olub. Ya qorxub, qorxudan eləyib. Ya da ki, Peyğəmbəri eşidib, hansısa bir başına müsibətlər gəlib, onda eləyib. Yəni, başı çox müsibətlər çəkib, amma qorxandan sonra bu işləri görür. İndi bu ölüm səhnəsi hələ onun üçün dəqiqələr gəlməyib. Artıq ölümdən qabaq buna qorxu gəlib. Çünki bunun ümidləri hər şeydən qırılıb, hələ biri ölür. Ona möhlət verdi, ya Peyğəmbər, sən onun başının üstündəsən. Deyir, dedi, ya Peyğəmbər, Allah məni axirətin günü cənnətə aparar ya yox. Hələ danışdığı söz bu oldu. Dedi, Allah məni cənnətə aparar ya yox. Peyğəmbər dedi ki, əstəğfirullah hələ. Bu qədər ibadətdən sonra, bu qədər işdən sonra bu nə sözdür deyəcək? Necə aparar? Cənnətə aparar nədir? Hər bir insan yaradılıb cənnət üçündə. Bu bizi Allah yaradıb, cənnət üçün yaradıb. Quran-ı Kərimdə Allah buyurur ki, mən yaratdığım bəndəni cənnət üçün yaradmışam. Və ondan da üstündür insan. Yəni, aparar sözü nədir? Sən elə oradan gəlmirsən də, cənnətdən gəlmirsən. Və yenə də ümidsizsən sən. Yəni, bu qədər işləri görəndən sonra yenə də ümidsizsən sən. Allah Cənab-ı Cəbrailə nazil olur, ya Peyğəmbər, dua ilə Allahın rəhməti ona yetişsin. O rəhmətə ümid qaldı. Allahın rəhməti yetişsə ona, o məqamına yetişər inşallah. Yəni, insanlar gerək, bəzən olur, ibadət edən kiçik bir dənə səhv buraxdığınızdan, bir dənə, 2 dənə, 5 dənə və bu səhvlər sonunda böyüyür. O səhvlər o mərhələyə getirir, çatdırır insanı ki, sonunda insan üçün böyük bir bəla gəlir. Yəni, bəzən insan var, namazı da qılsa, orucunu da tutsa, vaciblərini də yerinə getirsə, çox çətinlik gəlir. Ona görə insan hər zaman Allahına ümidvar olmalıdır və Allah Quran-ı Kərimdə başqa bir ayədə buyurur, Təlaq surəsinin 3-cü ayəsində, Bismillahirrahmanirrahim, və mən yətəvəkkələ aləllahu fəhuvə həsbuh. Deyir, kim Allaha təvəkkül eləsə, Allah ona kifayət edir. Bütün işlərində Allaha təvəkkül elə, Allah sənə kifayət. Daha bağlanma ginən heç kimə. Allahla razı niyazı düzgün qur günə, Allah da bütün çətinliklərində sənə dəstək verəcək. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, o zaman ki, deyir, insanlar var idi, Peyğəmbərin yanına gəlirdilər.
döyüşlərdə və yaxud hansısa bir sıxıntı mərhələlərində, hansısa çətinliyə düşəndə gəlir. Necə bu gün olur, məscidlərdə görürsünüz, ziyarətgahlarda insanlar var ki, gedirlər pirdə, ziyarətgahda, məsciddə, gecə-gündüz yalvarır. Elə ki, işi düzələndən sonra yoxdur orada da. Görün, Allahın rəhməti nə qədər böyükdür. Allah onun yenə də yolunu açır, onun işini düzəldir, onu çətinlikdən qurtarır və onun üçün yenə də davamlı yol açır. Hətta İmam Sadiq əleyhissalamdan gözəl bir hədisimiz var, deyir, Allah gör nə qədər mərhəmətlidir ki, onu inkar eləyənin o ruzusunu verir. Yəni, insan biri ona kobudçuluq eləsə, qəzəblənsə ona qarşı, onu neynəcək? Çalışdığı qədər əzəcək. Çalışdığı qədər imkanı olsa onu sıxacaq. Amma Allah gör nə qədər rəhmətlidir ki, o qədər insanlara mərhəmətlidir ki, onu inkar eləyəni belə o ruzusunu verir. Həzrəti Musa əleyhissalam, danışmışam bunu sizə. Musa əleyhissalama bir nəfər dedi ki, ya Musa, Allah məni yaradıb, mənim suyumu da verməlidir, yeməyimi də verməlidir, içməyi, hər şeyimi təmin eləməlidir. Yaradıb mənə baxmalıdır da. Mən ona layiqli adam deyiləmsə, yaradmaydı məni. Başladı bu cürlə belə deyək, doğru deyil də minnətlə danışmağa. Peyğəmbər Həzrəti Musa dedi ki, ilahi, bu adamdan sənə şikayətim yoxdur, amma bunun hidayət eləməyində mənə kömək elə ki, mən bu adamı hidayət edeyim, bu adamı günahdan qurtarım. Allah xəbər verdi, ya Musa, deyin o bən deyir ki, o nə qədər bu sözləri dedikcə, mən onu daha da çox istəyəcəm. Ona ruzumu, bərəkətimi, hər bir neymətimi əta edəcəm, amma sonda bir söz var. Və sən bunların müqabilində nə elədin? Və bu işləri ki, Allah sənə həval elədi, suvi, yeməyi, gezməyi, havavi, hamısını təmin elədi. Bəs bunların müqabilində sən nə elədin olsun? Və nə qədər ona təşəkkürü bildirdin, nə qədər şükürlədin ona. Ona görə hər bir görülən iş, hər bir bizim nailiyyətlərimiz, hər bir uğurlarımız bizim Allahla olan şükürümüzə bağlıdır. Nə qədər onun şükür eləsə, o qədər bizim bərəkətimiz olacaq. İnsanlar nə qədər bu şükür mərhələsindən naümid olsalar, o qədər onların ruzuları azalacaq. Yəni, bəzən həyatda insanlar var, deyir ki, bu qədər əzab-əziyyət çəkirəm, qazanıram, amma heç bir qazancımın bərəkəti yoxdur. Mən sizə bir dənə maraqlı hadisə deyim. Axır günlər, axır illər artıq bunu hər bir şey statistikada qəbul edir ki, insanlar azalırlar, ailə quran cavanlarımız çoxluq yox, azlıq təşkil edir, uşaq azlığı başlayıb, uşaq dünyaya getirmirlər və həmd olsun Allaha ki, bugün bazarlarımız, dükanlarımız, hər yer bolluqdur. Baxırsan, hər yan bolluqdur. Yəni, 40 il bundan qabağa bir dənə baxsaq, o çətinlikləri görən insanlar bu günləri hər şeyi bolluq görür. Ya, nəticə nədir? Allah ağsaqqallarımıza can sağlığı versin. Hansı ağsaqqalı dindirirsən, 6 dana, 7 dana, 10 dana bacı qardaşdırlar. Yəni, ən azı 8-10 dana uşaqdılar ailədə. 12 dana uşaqlar var. Mən bir məclisdə oldum bu yaxında. Bir də 16 dan uşaqıq, bir ana, bir atadan, 16 dan uşaqıq, 16 bacı qardaşıq. Atamız öllü diri pulu da qoyub bizi üçün. Bizi üçün ev eşiyi də eləyib, mülk də hamısını eləyib. Yaxşı, bu adamlar maaşla işləyən adamlar olub, zəhmətlə işləyən adamlar olub. Bunların əlavə gəlirləri olmayıb. Amma bu qədər işləri görüblər, bu qədər uşaqları da saxlayıblar. Ana bir dənə körpəni saxlaya bilmir. Əlinə verir mobil telefonu ki, başından eləyir ki, yəni, başvuru qalayla bunu ilə də, bir təri sakitləş. Mən başqa işlə məşğulam. Təsəvvür getir ki, 12 dənə uşağı bir ana saxlayıb, uşaqların da yaşı ardıcıllıqdır. Ne üçün? Bunlar hamısı Allaha ümid, Allaha şükür, Allaha razı niyazın bərəkətidir. Çünki o insanlar, məscidlərimiz o illər bağlı da olsa, ibadət uzaqlar bağlı da olsa, insanların ümidi Allahdan üzülmür. Bu qədər Peyğəmbər əhl-i beyti üçün artıq sözlər danışmayıblar. Bu qədər sözlər eşitməyiblər. Hər bir insanın ümidi Allahla olur. Bir insan günah elədikdə, bir insan haram iş gördükdə deyib, əstəğfirullah deyir. Cavana tənbəh eləyiblər. Hörmət izzət olub, əxlaq olub, böyüyə kiçiyə hörmət olub, böyüyün yanında siqaret çəkmək nədir, böyüyün yanında ədəbsizlik eləmək nədir. Bunların hamısı Allaha bağlılığın, şükrün ən bariz nümunələridir. Ki, insan Allaha olan etimadını yer üzərində hayasın, abrın, əxlaqın qoruyursa, bu Allahın etimadıdır.
Yəni insanların Allaha olan etimadı həyatda belə yaşayırsa, Allah da bu adamları nə edir? Haya nabırına yaşayan insanların ruzusun bərəkətini verir və çətinlikləri onların üzərindən dəf edir. Amma insan ki, ümidsizliyə gələndə, qeyd elədiyim kimi, bir dənə belə uşağı saxlaya bilmir. Və özünü daha da geri atdıqca çətinliyə salır. Ona görə Allahdan hər zaman şükrümüz, razı niyazımız hər zaman olmalıdır və bu sözlə yox, belə deyək də, insanın qəlbi ilə, dilinin dediyi sözü qəlbi də təsdiq eləməlidir. Qəlb də o cürlə yaşamalıdır ki, Allah insanların bərəkətini artırsın. Allah bizi Peyğəmbər əhl-i beytindən ayrı salmasın. Bizi hər zaman razı eləyib, razılıqda, şükürdə bizi həmişə yaxşı əməli salih insanlardan qərar versin. Peyğəmbər əhl-i beytinin yolunda bizi sabit qədəm eləsin. Bizi Qurandan, əhl-i beytidən inşallah ayrı salamasın. Dualarımızın müstəcabı etməyinə, Peyğəmbər əhl-i beytinə səlavat eşidilir.